Biznesdə şəffaflıq, keyfiyyət, peşəkarlılıq kimi amilləri rəhbər tutursunuzsa və PaşaBank kimi etibarlı partnyorunuz varsa, arxaeyn ola bilərsiniz. Uğur hər zaman sizinlə olacaq. PaşaBank, zirvələrə doğru birlikdə. Salam hörmətli tamaşaçılar. Bizim bugünkü verilişin qonağı Barama İnnovasiya və Sahibkarlığ Mərkəzinin rəhbəri İbrahim Bağarovdur. Xoş gəlmisiniz. Xoş gördük. İlk növbədə Barama nədir bu aqda danışın. Necə yaranıb, hansı məqsədlərlə yaranıb? Barama dediyiniz kimi bir konsepsiyadır. Birinci Barama təbiətdən bir quruluşundan başlasaq, biz o barama sözü ilə bir qurtdan gözəlləşib bir kəpənəyə çıxma prosesini təcəssüm edən bir anlayışla gətirmişik və Azarsel bu konsepsiyanı 2009-cu ildə innovasiya sahəsində bir brendə olaraq Azərbaycanə gətirdi. Əlbəttə ki, o zamanlar, yəni 2009-cu ildə düşünsək, startap nədir, innovasiya, startaplar necə idarə olunur mövzusunda çox da yenilik idi. Yəni ilk inkubasiya mərkəzi olaraq gəldi Azərbaycana. Azarsert bunu ortalığa qoydu. İnsanlar üçün bir ofis açdı, gənclər gəlməyə başladılar, burada öz sahibkarlığ fəaliyyətlərinə başlamağa çalışdılar, startap kimi gəldilər. Əlbəttə ki, o gündən buguna artıq 7 il keçib və biz böyük bir yol keçmişik əslində, o şəkildə deyə bilərək və Hər yerdə dediyim kimi, yəni bu dövr ərzində etdiyimiz səfərləri toplasaq çox böyük bir kitab da yazmaq olar. O getdikcə də öyrənirik və daha da ə, yaxşı bir nəticələrə çıxmağa çalışırıq. Bu 7 il ərzində ə, belə də neçə layihəyə siz dəstək olmuşsunuz. Rəqəmlərə desəm, həqiqətən də böyük rəqəmlərdən söhbət gedir. O mənadakı nə qədər müraciətlər olub? Ə, bizim sistemimizdə, biz baxdığımız sistemdə biz görürük ki, 2000-dən çox müraciətlər olub layihə müraciətləri. Biz əlbəttə ki, onların hamısını qəbul etmirik. Biz onları filtrasiya edirik. Ən azından ona görə ki, ofis sahəmiz limitlidir. Və indiyə qədər bu ofisə gəlib gedən 7 il ərzində 200-250-yə yaxın layihəmiz olub. Nə görə yaxın deyirəm, dəqiq rəqəmlər demirəm? Çünki startapların da bir Ə, həyat tərzi var. Onların bir yetişməsi var, böyüməsi var. Bəziləri çox ilkin etapda uğursuzluqla üzləşirlər. Bəziləri biraz müəyyən qədər gedirlər, üzləşirlər. Ona görə hesablama metodundan asılı olaraq 200-250-yə qədər bura startap görmüşük. Və hazırda da ə, ciddi bir şəkildə baxsanız, getdikcə art-arşa -art gedən bir tendensiyadır. Yəni ofisdə olan startap sayımız baxmın. Məsələn, hazırda neçə ə, şirkət bizim rezidentdir? Hal-hazırda 20-dən çoxdur və biz getdikcə də bunu artırırıq. Birincisi və eyni zamanda artırmalığın yanında da bəzi startapların da bir sağlamlaşdırıcı prosesinin içində. Çünki startapları ciddi bir şəkildə nəzarət edirik. O startapların uğurları necədir, o startaplar öz başlandıqları nöqtədən nə qədər irəliləyiblər, öz məqsədlərinə çatdılar mı, çatmırlar mı? Ona baxaraq biz ya onları saxlayırıq, növbəti etaplara keçiririk və ya onlarla sağlamlaşırıq deyirik, ki, okey, siz bizim Ə, proseslərimizə uyğun gəlmədiniz, ə, biz sizinlə davam edə bilmərik və bu əslində bir tənzimləmə mexanizmidir. Hansı ki, daha saflaşdırma gedir. Ən yaxşı startapları biz burada saxlamaq istəyirik, çünki dediyimiz kimi yer limitlidir və o yer limitli yerə ən yaxşı startapları saxlamağa çalışırıq. Siz ə, hansı startaplara belə deyən ən yaxşı deyirsiz də? Yəni siz hansı meyarları bələ tutarıq, onları seçirsiniz. Və əslində o çox gözəl bir sualdır o mənanədəki Yaxşı startap meyarları vaxt üzrə dəyişib. Çox böyük həcmdə dəyişməsə də əsas düşüncə tərzləri dəyişib. Əvvəllər biz deyirdik ki, ideyanı gətir, OK məm, sadəcə gəl otur və başla işləməyə. İndi artıq yaxşı startap odur ki, artıq ideyası var, ideyanın yanında da artıq ilk konsepsiyası var yanında. OK mə? Yəni mən giriş etapındakı yaxşı startapi dəyənləndirməsən deyirəm. Bir konsepsiya var. Hətta belə yəni, gözəl olar ki, prototip də var, yəni göstərə biləcəyi prototip də var ki, ideal sistem belə olacaq, amma buna bənzəri budur bu bir tərəfi. İkinci bizim baxdığımız ən önəmli məsələ kompetensiyadır. Startapı quranlar nə qədər bu mövzudan xəbərləri var, nə qədər bu mövzuda təcrübələri var və ən əsası bəlkə də nə qədər bu mövzuda innovkardlar. Çünki ilk uğursuzluqda heç vəursuzluqda işə yox deyənlər artıq çox uzağa gedə bilmir. Amma burada gördüyümüz ən uğurlu startaplar inovkar insanlardır. Yəni inatkar insanların, biznes insanlarının nəticə əldə etdiyi nəticələrdə. Ona görə də dediyim kimi, birinci növbədə ideyə konsepsiya, yəni maraqlı ideyanın olması, həqiqətən dəyərli ideyanın olması. İkinci isə insanlar, kompetensiya tərəfləri və bəlkə 3-cü hissəni bu şəkildə deməyim doğru olar ki, nə qədər bazara uyğunlaşdıra bilmələri Ola bilər ki, çox gözəl bir ideyadır, konsepsiya çox gözəldir. Yəni satışa gedə bilər, gəlir gətirə bilər, insanlar da uğurludur, amma bazara ya vaxtından tez gəlib və ya doğru bir şəkildə bazara uyğunlaşdırılmayıb, o şəkildə də problemlər ola bilər. Ona görə də biz deyirik, üçüncü etapda deyirik ki, biz siz biznes planınızı görək, necə çıxmaq istəyirsinizsə. Əlbəttə ki, bu biznes plan deyəndə bizim həmişə düşündüyümüz biznes plan formatı deyil. Yəni bir 20 səhifəlik yazacaqsınız, budur, budur deyil. Çox kiçik bir şəkildə ardıcıl bir yaxınlaşma metodu ki, necə görürük? O şəkildə olanda məncə uğurlu sayıla bilər. Bu dəstək forması, yəni necədirsiz? Necə kömək edirsiniz bu startaplara? Startap nədir ümumiyyətlə? Yəni hətta sahibkar belə deyil, yəni artıq heç şirkət belə yoxdur. Üç gənci düşünün. Gəlibləri ki, biz belə bir sahədə yenilik eləmək istərik. Okaymi? Eee, bu etapda siz ən hər etapına görə, yəni startapın yetişməyə etapına görə hər birinin dəyərləndirilməsi, yəni bənəfətləri, xeyrləri fərqlidir. İdeya mərhələsində gələn startaplar, yəni bizdə normalda ilk mərhələ ideya mərhələsidir. İdeya mərhələsinə gələn startaplara ən sadə stabil şeylər veririk. Ofisə giriş veririk, OK? Kompüter ləvazimatları veririk çalışmaq üçün əlavə şəraitlər veririk, printer və s., kofe və s., burdakı ofis şəraitlərini veririk. Bunun yanında telefon xətti veririk, telefon veririk, dəstəkləyirik. Başqa bir istiqamətimiz odur ki, startaplara, yəni onların komandalarında əgər onların texniki tərəfdə, marketinq tərəfdə onların lazımı dəstəyi yoxdursa, o mövzuda dəstək göstəririk. Ya bizim Azerselin daxilində olan əməkdaşlardan kimsə dəvət edirik dəstək göstərsinə və ya bizim tərəfdaşlarımız olaraq PaşaBank ə əməkdaşlarımı dəvət edirik. Onlar da gəlirlər, lazım dəstəkləri göstərirlər. Yəni ilkin başlanğıc etapda dəstəklərimiz budur. Təbii, daha növbəti etaplarda artıq prototip hazır olanda onları potensial müştərilərlə görüşdürürük. Daha sonrakı etapda artıq investisiya mərhələsindən çıxanda investorlarla görüşdürürük. Yenə də bura dediyim kimi, birinci bizim partnyorumuz Paşa Bank olduğuna görə Paşa Bankla görüşdürürük. Ondan sonra digərlə investorlarla görüşdürürük və nihayet ən sonuncu etapda artıq buradan məzun olma vəziyyətinə gələb çıxandan sonra da biz hətta onlar üçün yeni ofisə axtarışına belə dəstək göstəririk ki, yeni ofisə də axtarışı dəstək göstəririk, digər mövzularda da hansı ki, onlar harda bank hesabı açacaqlar, ilkin sahibkarlığ əməliyyatları necə edəcəklər. Əsas dəstəklər bunlardır, amma bunun yanında hətta bəlkə də görüntüdə olmayan fiziki toxunula bilməyən amma çox önəmli bir sahə var o sıhə brand məsələsidir. Yəni bir startapın yanında Azərbaycanın ən tanınmış iki brendinin olması, Azerselva Paşa Bankın bunu tanıması və dəstəkləməsi çox böyük bir avantajdır. Yəni ciddi bir şəkildə belə bir startap həm Azərbaycan daxilində istənilən müştərinin qapısını döysə, döysə və ya Azərbaycan xaricində artıq onun bir brendi halına gəlir biz də bunu əlbəttə ki, çox gözəl bilirik və bunu dəyərləndiririk və bu ada layiq olmaq üçün də çox diqqətlə seçirik startapları. Düşünürük ki, daha xeyirli, daha daha effektiv bir qaydada davam edəcək bu prosesə. Məs e, barama özü nə bilə bu əməkdaşlıqdan e, nə qazanır. Avropaya baxsaq, Amerikaya baxsaq, normalda starta inkubasiya mərkəzləri startaplardan bir payçı sahib olurlar, bir pay sahib olurlar bizdə o yaxınlaşma tam o yaxınlaşma deyil biz bir hibrid formatın üzərindəyik eyni zamanda da sosialıq çünki bir pay sahibi olmuruq və digər tərəfdən də biz onların maliyyə göstəricilərini izləyirik biz onların uğurluğunda bir maraqlı tərəf olaraq çıxışırıq çıxış edirik və eyni zamanda da düşünsək bir uzunmüddətli perspektiv düşünsək əgər startap uğur qazansa bir şirkətə çevrilsə burdan kim qazanacaq biz qazanacaq bir tərəfdən ki, bir rəqəmsal nəticə ortalara çıxacaq, bir bu veb sayt olacaq, sistemlər olacaq və bunun konnektivitiyə, yəni bağlantı tərəfindən əlbəttə ki, Azərbaycan texnologiya firması olaraq inkişaf edəcək, istifadə edəcək. Digər tərəfdən də şirkətləşmə olduqdan sonra artıq bir bank xidmətlərinə ehtiyac oladı. Təbii ki, burada da yenə də Paşa Bankın maraqları olacaq. Amma dediyim ki, bu uzunmüddətli bir maraq istiqamətidir. Amma biz qısa müddətliyə fokuslu deyilik, daha çox uzunmüddətliyə fokusluyuq. Başqa bir mövzusu var ki, <coughs> startaplara biz dediyimiz nədir? Deyirik ki, OK, biz sizdən payçı olmuruq, amma əgər uğur qazansanız, sizin öz istəyinizdən aslı olaraq Barama-ya dəstək göstərə bilərsiniz və siz də bu ümumi bir istiqamətdə, bu ümumin bir mövzuda dəstək göstərə bilərsiniz. Çünki Barama təkcə Azerserav Paşabankın layihəsi deyil. Biz bunu xalqın, Azərbaycan xalqının istifadəsinə vermişik və deyirik ki, istənilən maraqlı tərəf gəlib burada dəstəkci ola bilər. Və bu dəstək gələcəkdə inkubasiya mövzusunda bütün startaplara, bütün bizneslərə dəstək anlayışı verir. Ona görə biz daha belə açıq perspektiv görürük. Bilavasitə bu gün pul qoyum sabah qazanım mexanizmi yoxdur. Daha uzunmüddətli perspektivdə baxırıq məsələlərə. Bir az bazar haqqında danışaq. Azərbaycandakı bu yeni iqtisadi durum, yeni iqtisadi şərait şirkətləri öz xərclərini belə də optimallaşdırmağa məcbur edir bunun da bir yolu e, prosesləri avtomatlaşdırmaq, yeni həllər axtarmaq. E, buna cavab olaraq e, Azərbaycanda e, belə dəyə, bəlkə yeni startaplar, yeni şirkətlər yaranır yoxsa yox? Ümumiyyətlə son 2 ildə e, bu sahədə durum necədir? Çox doğru və çox maraqlı bir sualdır. E, bu mövzuda deyəcəyim odur ki, əlbəttə ki, innovasiyalar, innovasiyalar ümumiyyətlə baxdıqda qlobal mövzuda baxdıqda Asan vaxtlarda, hər şeyin əli olduğu vaxtlarda asan asan ortalığa çıxmır. Tələb olan vaxtlarda, iqtisadi stabillik bir qədər yerindən oynadığı vaxtlarda insanlar innovasiyalara müraciət edirlər. Çünki az resursdan daha çox necə qazanmaq olar, o mövzuda fokuslanırlar. Əlbəttə ki, son illərdəki durumlara biz baxsaq, 2014, 2015, 2016 manatın devalyasiyası mövzusu, digər mövzularda insanların ciddi bir şəkildə düşünmələri ki, biz daha çox necə pul qazana bilərik, daha çox necə effektivliyimizi artıra bilərik. Əlbəttə ki, bu zamanla gələn bir şeylərdir. Yerli şeşətlər xaricdən avadanlıq almaqdansa, deyək ki, daxildən almaq üzrünü tutmağa başladılar. Bunun yanında öz daxili hesabına, daxili resursların hesabına startaplar dəstək göstərməyə çalışdılar ki, startaplardan məhsullar alsınlar, onlardan müxtəlif elektron solutionlar deyirəm ki, veb saytlarını və s. daxil etməyə başladılar və bir çox bu istiqamətdə yeni bir mövzular ortaya çıxdı. Deməyim odur ki, ciddi bir şəkildə bu vəziyyət iqtisadiyyatın həqiqətən də müəyyən dəstəyə ehtiyacı olduğu vaxtdakı vəziyyət startaplara ciddi bir şəkildə müsbət təsir göstərdi və tendensiya artma doğru getdi. Və bu da artma doğru getdikcə də eksponensial funksiya kimi düşün, davamlı artan bir dalğa kimi gedir. Ümidvarıq ki, həm keyfiyyəti də artır, həm sayı da artır. Biz o ümidvarıq ki, yəni tək Azərbaycan deyil, regional və qlobal səviyyəli startaplarımız da ortalığa çıxacaq və biz onları da dəstəkləyəcəyik. Siz qeyd etdiniz ki, hal-hazırda startapların dalğası var. Onların hansı hissəsi sonucda gəlir belə deyim normal şirkət olur və hansı hissəsi elə incə olaraq qalır? Dünya üzrə baxsaq, qlobal bir statistikaya baxsaq, ə ideal innovasiyaların ümumiyyətlə reallığa gəlməsi məsələsində ki, faiz ehtimalı 5%-dən aşağıdır. Müxtəlif ölçümlər var. Bəziləri 4% deyirlər, bəziləri 2% deyirlər. Ümumi baxdıqda 5%-i keçmiş. Bu nə deməkdir? Bu o deməkdir ki, 100 startapınız olacaq, ümumi beşi uğur qazanacaq və biz bunu əvvəlcədən bilirik. Yəni. Okay. Və bu o deməkdir ki, nə qədər çox startap içəri girsə, o qədər daha uğurlu startapın nəticədə çölə çıxması, oğuldu bu şəkildə çölə çıxması ehtimalı var. Və burada bu inkubasiya mərkəzində, eləcə də Azərbaycanda olan digər inkubasiya mərkəzlərində bu tendensiya müşahidə olunur. Əgər bir lərzində sizin 1, 2, 3 ədəd şirkətləşmiş və add çıxartmış startapınız olarsa, artıq bu gözəl bir nəticədir. Və bizim bu mövzuda startaplarımız var, hansı ki, şirkətləşirlər, hansı ki, məhsulları satışa çıxır onsa ki, artıq investor cəlb edə bilirlər, həm Azərbaycandan, həm xaricdən. Bəziləri burada qalırlar, bəziləri xaricə köçür, orada startaplarla davam edir. Baxırsa ki, gölbaldır. Ona görə çox fərqli olur. Amma dediyim kimi, 5% rəqəmini biz yadda saxlasaq, buna uyğun davam edirik. Bu nisbəti yaxşılaşdırmaq üçün sizcə hansı tədbirlər görülməlidir? Əslində bu bir üçbucaq kimi düşünsək, bir tərəfdə startaplar, gənclər, ideyalar, digər tərəfdə investorlar hər hansı ki bunlara maraqlı olarlar və üçüncü tərəf infrastruktur tərəfi ki nə qədər şərait var bunların inkişafı. Ə, i̇nsanlardan soruşsanız hərəsi bir şey deyəcək. Birinci pul versinlər biz ideyaları gətirək. İkincisi deyir ki şərait olsun ideyaları gətirək. Ə, mənə soruşsanız birinci növbədə mən deyirəm ki kompetensiyalar ortada olmalıdır. Bütün digər ölkələrin təcrübəsinə baxanda, məsələn Belarusiyanın təcrübəsinə baxanda ə, heç bir şey olmayan innovasiya Texnologiya mövzusunda irəldə olmayan bir ölkə texnologiya eksportyoruna çevrilir. Necə baş verir? Bunun səbəblərindən biri də beynəlxalq şirkətlərin gəlib burada yerləşməsi və bizim gənclərimiz ordakı təcrübələrindən öyrgənməsi, ordakı təcrübələrdən faydalanması əhəmilidir. Çünki belə bir məktəb olması lazımdır ki, gənclər orada yeni texnologiyaları təkcə -tək dərs şəraitində deyil, real biznesdə öyrənsinlər. Öyrəndikdən sonra artıq öz şirkətlərini qura bilərlər. Deyim ki, birinci insanlar, gənclər proqramlaşdırmanı yaxşı öyrənməlidirlər, yeni texnologiyaları yaxşı öyrənməlidirlər ki, proqramlar yaza bilsinlər, yeni startaplar ortalığa çıxarda bilsinlər. Mən startap və texnologiyanı yan-yana tuturam, çünki indiki startapların 99% texnologiya əsasındadır. Yəni texnologiya olmayansa startaplar çox azdır. Ona görə mən bunları sinonim kimi istifadə edirəm. Bu birinci tərəf. Birinci insanlar, gənclər bilməlidirlər necə proqram yazmaq lazım, necə startapı qurmaq lazımdır. İkinci mövzu infrastruktur və qanunvericilik mövzusudur. Eee, bu mövzuda da ciddi bir dəstəyə ehtiyac var. Çünki startap dediyimiz hətta iç sahibkar qeydiyyatına qədər olduqcuqca vaxta, hal-hazırda ideya prototip üzərində düşünür, ideya alınsa şirkətləşəcək, rəsmiləşəcək və bu mövzuda müəyyən qədər dövlətin və özəl təşkilatların dəstəyi lazımdır. Çünki əgər biznes perspektindən baxsanız 10 manat qoydum, 20 manatı sabah qazanmaq perspektivindən baxsanız, burada maraqlı bir şey yoxdur. Bu daha uzun müddətlidir. Ona görə həm qanunvericilik mövzusuna dəstək olmalıdır, həm müəyyən miqdarda investorlara da garantisi olmalıdır və sair və sər və sair. 3-cü mövzu, eee, üç bıçağın digər tərəfi investorlar. Əlində pul olan və investisiya qoyan insanlara və şirkətlər, təşkilatlar tərəfindən. Bunların nə önəmlidir? O insanlar pulu qoyarkən müəyyən garantilər istəleməlidirlər başqa ölkələrdə məsələn Livanı və digər ölkələrdə onlar nə edirlər? Dövlət deyir ki, xaricdən investisiya Azərbaycan və ya həmin ölkəyə qoyun. Biz də həmin investisiya qədər sizin qoyduğunuz investisiyanı 2 qat edək, qalanını biz qoyaq və birlikdə idarə edək. Yəni startapa investisiya qoyaq. Və ya sizin qoyduğunuz investisiya startapa qoyduğunuz investisiya sığortalanmış bir büdcəyə sahibdir filan gədər. Bu mövzuda investorlar da özlərinin daha rahat hiss edə bilərlər ki, investisiya qoymamışdılar öncə dedim ki 3 mövzu kompetensiyalar, investorlar və infrastruktur üçün də inkişaf etməsi lazımdır. Azərbaycanda yaranan ideyalar, startaplar hal-hazırda nə, nə dərəcədə e, belə deyir, rəqabətli bir dünya miqyasında ümumiyyətlə dünyada tanınan hansısa Azərbaycan startapi var, yoxsa yox? Dədim ki bu istiqamətdə startap, innovasiyalar istiqamətində biz özümüz də yeni ölkə olduğumuz üçün startaplar mövzusuna dedim ki 2009-cu illə barama başladığı üçün, baramadan əvvəl də startap mövzusu bəlkə də o qədər də gündəmdə olmadığı üçün böyük dünya səviyyəli startap gözləmək bəlkə də doğru olmaz, amma yenə də dünya səviyyəli müəyyən qədər bir neçə adı adını sadalaya biləcəyimiz startaplarımız var. Bu təkcə barama aid deyil, Azərbaycan adına mən bunlara deyirəm. Məsələn We Travel to Startap-ı var, hansı ki Kaliforniyadadır ə daha sonra Order Hunt deyən bir startapımız var və hal-hazırda Almaniyadadır, yerləşib və orada da bizneslər qurmağa çalışırlar. Və bəlkə də mənim sıdlaya bilməyəcəyim bir neçə digər startap bəkədə ola bilər, çünki bizim inkubasiya mərkəzimiz olmayan digərlərindən çıxmışlar ola bilər. Amma dediyim kimi bunların sayı 3, 4, 5-i bəlkə də keçmir. Amma çox istərdim ki, daha çox olsun bunlar. Bütün startaplar hal-hazırda çalışır ki, qlobal məqsədli olsunlar. Təbii, hamısı qlobala olmamalıdır, mümkün də deyil amma çalışırıq ki daha qlobal startup olsun ki deyirəm ki gələcəyin Google-u, gələcəyin Facebook-u hər kesin düşüncəsi budurdur. Hansı ölkədən çıxacaq bu bu startaplar? Və biz də çalışırıq ki daha çox qlobal startaplara önəm verək. Amma bunun yanında da yenə də lokal startaplar da var və olmalıdır. Lokal ehtiyacları ödəmək üçün, lokal ə, mövzularda ə, biznes etmək üçün mənim gördüm təcrübəm odur ki adətən startap komandaları 2 starta və 2-3 layihəni aparırlar. Biri daha yerli, bir daha qlobal. Çünki qlobalda gəlir qazanmaq biz biraz daha uzun vadəli bir prosesdir. Lokalda isə daha tez gəlirə sata bilirsiz və özlərini saxlamaq üçün bu daha məntiqli bir yol olmuş ola bilər. Bu mövzu daha çox önəmlidir. Bir də Azərbaycandan çıxdıqları üçün bizim investorların, bizim diasporanın çox böyük dəstəyi, dəstəyiqləri bu mövzuda çox əhəmilidir. Xaricdə olarkən Azərbaycan diasporalarının, diaspora üzvlərinin Bizim startaplara dəstəyinin artırılması önəmli bir faktorlardan biridir. Çünki biz eyni zamanda ya, məsələn mən e, Seedstars İsveçrənin həm Seedstars təşkilatı var. Hansı ki onlar da e, müxtəlif ölkələrdə startaplara dəstək göstərirlər. Onun Azərbaycandakı təmsilçisiyəm. Onların müxtəlif təcrübələrində, tədrislərində, tədbirlərində iştirak edəndə gördüyüm o olur ki e, bütün ölkələr Hər kəs öz diasporasına ümid ümidin bağlayır. Biz startap deyəndə ilk öncə ağlımıza informasiya texnologiyaları sahəsi gəlir, amma bu daha geniş məfhumdur. Hal-hazırda Azərbaycan da və həmkilinin Bramada startaplar hansı sahədə yaranır? Bir çox istiqamətlərində 5-6-ya yaxın müxtəlif istiqamətlərdə startaplarımız var. Game sahəsində var. Məsələn, digital olaraq Azərbaycanın ilk game brendi, Nvidia bir game brendi, Gadanlarkin game brendi və onlayn satış onlayn e-commerce mövzusunda startapımız var. Daha sonra bizim bir startapımız var idi, hansı ki bizdən artıq məzun oldu Mr B dediyimiz kimi, yəni bu bal istehsalı ilə məşğuldular və artıq onun balın internet üzərindən dijital satışı mövzusu Teknot var, artıq bu media mövzusundadır. Teknot.az. Onlar media mövzusunda texnologiya xəbərlərinin paylaşması mövzusunda var. Order Hunt var, məsələn, onlayn xidmətlərdir. Ə, sifariş etdiyiniz yeməklərin çatdırılması ə, və bu, bunun kimi ə, müxtəlif işlər. Sonra Green Baku layihəmiz var, ə, hansı ki, ə, istifadə olunmuş, emal olunmuş kağızları artıq ofis ləvazimatına çevirib bizneslərə satırlar və bu şəkildə e, dediyim kimi müxtəlif sahələrə istiqamətləndirmə var. Amma ən ortaq mövzular nədir? İki ayaqlı, biz ona deyirik, bir ayağı reallığa bağlıdır bir ayağı onlayna bağlı olur və onlaynla oflaynı birləşdirən startaplardır adətən. Siz artıq bir e, e, tanınmış biznes inkubatorusunuz Azərbaycanda. E, gələcək planlarınız necədir? İlk planımız və ya başladığımız bir istiqamətdən biri odur ki, baramanı hər kəsin əl çatan bir yeri olması, yəni bir məkan olması ki, bütün bizneslər burada iştirak etməsi üçün şərait yaradılmasıdır. Necə ki Paşa Bank ə, bu mövzuda birinci qoşulan bir, ən əsas partnyorumuz oldu. Bunun yanında biz digər sahələrdən, industriyalardan, şirkətlərin qoşulmasını dəstəkləmək istəyirik və bununla nə edirik? Azadıq baramanı bir xalq malına çeviririk. Xalqın dəyərləndirə biləcəyi, insanların dəyərləndirə biləcəyi bir mərkəz halına gətirmək istəyirik. Bu birinci növbədə. İkinci növbədə ə, baramanın bir fasilitator rolu var. Təkcə startaplara inkubasiya deyil, eyni zamanda ekosistemin inkişafında həm investorlarla, həm dövlət təşkilatları ilə, həm qanunvericilik istiqamətində fəaliyyət göstərənlərlə və eyni zamanda da müxtəlif beynəlxalq şirkətlərin burada yerləşən nümayəndələri ilə bir ortaq əlaqə müzakirə mərkəzi olmasını çalışırıq. Çünki bütün hadisələr buralarda baş verir. Bu ofisin daxilində baş verir. Bütün startapların çətinlikləri, yaxşılıqları, xeyirləri, ziyanları hamısı biz burada görük və bu sistemimizi daha yaxşı edilə biləcəyi haqqında da bəzi fikirlərimiz var. Biz istərdik ki Barama kimi bir mərkəz bütün tərəflərin gəlib müzakirə etdiyi bir platforma olsun. Dəyiyim ki, əsas məqsəd qısa müddətli gəlir deyil, uzunmüddətli baxırıq. Barama Azərbaycanın brendidir və xaricdə də olan da bütün startaplarımızı da biz dəstək göstərməyə çalışırıq ki, Azərbaycanı təmsil edir günün sonunda. Və bu istiqamətdə biz inanırıq ki, getsək daha da yaxşı nəticələr göstərə bilərik. Amma dedim ki, bu təkcə bir nəfərin işi deyil. Burada qarşılıqlı, birlikdə bir çalışma ehtiyacı var. Hə. Yəni də ki, sonuncu bizə ənənəvi -ən -ən sualda hər bir qonağa bizə bu sualı veririk. E, bizi izləyən e, sahibkar olmaq istəyən şəxslərə və yaxud öz iş öz işinə təzə başlayan insanlara siz hansı məsləhətlər verə bilərsiniz? E, çox önəmli məncə sualdır. E, mənim davamlı istifadə etdiyim bir misal var, onun üzərindən getmək istəyirəm. Normalda insan həyatı indiki dövrdə bir 65 yaş saysaq, real insan həyatı, əlbəttə ki, əvvəllər daha çox insanlar yaşayırdılar, indi az yaşayırlar. Bunun funksional vaxtı, yəni real əmək qabiliyyətli vaxtımızı desək, 20 yaşından bəlkədə 50 yaşına qədər düşünsək, hansı ki, real olaraq biz çalışma qabiliyyətimiz var və dəyər qazı qallanma qabiliyyətimiz var ə əlbəttə ki, qısa bir həyatdır və 30 ildə uzun bir müddət deyil. Bizim hər bir şəxsin bir seçimi var. Ya normal bir iş, işə düzələcək, kiçik də olsa bir maşın alıb davamlı həyatını o şəkildə yaşayacaq və 50 yaşına gələcək və geri baxacaq, mən nə etdim deyəcək və sualına cavab tapa bilməyəcək. Və ya öz həyatındakı olan arzularını başlanğıcı nöqtədən, yəni 20 yaşındanmı və ya hətta ondan da öncədən həyata keçirməyə başlayaq. Biz ikincisinin tərəfdarıyıq. Deyirik ki, həyat qısadır, bu həyatda özümüzdən sonra faydalı bir şey saxlayaq, bir xeyir saxlayaq, bir gözəl bir şeylər saxlayaq və eyni zamanda da həyatımızı mənasız yaşamayaq, faydalı yaşayaq. Ona görə öz sahibkarlığı istəyimizi burdan başlayaq. Mən də məsləhət görürəm, birinci növbədə öz ideyanız haqqında düşünün. Mən gələcəkdə nə olmaq istəyirəm? Nə əldə etmək istəyirəm? və həmin məqsəd üzr üzrə çalışmanız lazımdır. Bunu hər kəsə müraciət edib deyirəm. Bunun yaşının limiti yoxdur. Gənc olsun, orta yaşlı olsun, yaşlı olsun. Heç bir fərqi yoxdur. Arzularınızı arxasıza gedin. Həminən ki tapacaqsınız. Saxlamayın sabaha. Bu günləri ideyanız varsa edin. Uzağı bir dəfə səf edəcəksiz, 2 dəfə səf edəcəksiz, 10 dəfə səf edəcəksiz, amma 11-ci dəfədə sizdən alınacaq. Bu inatkarlılıq məsələsi çox ciddi bir elementdir. İnatkar olan insanların devamlı bizi uğruna görürük. Aydın'da çok sağ olun ki geldiniz, bizim sorulara cevap verdiniz. Sağ olun. Çok sağ olun size, çok sağ...